Qərb, Fransa və Amerika Birləşmiş Ştatları Cənubi Qafqazda elə bir problemli yer saxlamaq istəyirlər ki, öz maraqlarına uyğun olaraq lazım olduqda qarışıqlıq yarada bilsinlər. Bunu Baku TV-yə verdikləri müsahibələrində gürcü politoloq və ekspertlər bildiriblər. Cənubi Qafqazda sülhün təmin edilməsi çox vacibdir. Qarabağ məsələsinin həll edilərək bu məsələyə nöqtə qoyulması daimi sülhün təmin edilməsi baxımından xüsusi əhəmiyyət daşıyır. Qərb, Fransa və Amerika Birləşmiş Ştatları Cənubi Qafqazda elə bir problemli yer saxlamaq istəyirlər ki, öz maraqlarına uyğun olaraq lazım olduqda bölgədə qarışıqlıq yarada bilsinlər. Düşünürəm ki, bütün bu cəhdlərə baxmayaraq sülh müqaviləsi yaxın vaxtlarda imzalanacaq. Xarici qüvvələrin müxtəlif cəhdlərinə rəğmən görünən odur ki, proses uğurla davam edir. Bunu iki ölkə arasında əsirlərin azad edilərək təhvil verilməsi də bir daha təsdiq etmiş oldu. Politoloq Simon Kopadze isə Fransa və Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqazdakı maraqlarında bu ölkələrdəki erməni diasporunun rolundan danışıb. Fransa və Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqazdakı maraqlarında düşünürəm ki, bu ölkələrdə kifayət qədər güclü olan erməni diasporası da böyük rol oynayır. Həmin ölkələrdə ermənilərin fəallığı Fransa və ABŞ rəsmilərinin ermənipərəst mövqedən çıxışlar etmələrinə səbəb olur. Azərbaycan qalib dövlətdir. Beynəlxalq hüquq normaları çərçivəsində Azərbaycan öz işğal altında olan torpaqlarını azad etdi və bunu insan haqlarını, eləcə də beynəlxalq hüququ pozmadan etdi. Buna görə də sülh danışıqları zamanı ermənilərin Azərbaycan əleyhinə əllərində heç nə yoxdur. Bunu isə hər kəs bilir. Ermənistan Qərbin və ABŞ-nin dəstəyi ilə nə isə etməyə çalışsa da bu alamayacaq. Ermənistan bununla sadəcə vaxtı uzatmağa çalışır. Ancaq ermənilər başa düşməlidir ki, sülh müqaviləsini imzalamaqdan başqa yolları yoxdur. Xarici təsirlər bölgədə sülhün təmin edilməsinə mane ola bilməyəcək. Uzun illərdir ki, Ermənistanın bölgədə həyata keçirilən bütün layihələrdən kənarda qaldığını diqqətə çatdıran gürcü politoloqlar Ermənistanın bu layihələrə qoşula biləcəyinin mümkünlüyünü də qeyd ediblər.